Hazreti Muhammed sallallahu aleyhi ve alihi ve sellem buyurur: Hicazı adı heyvan adı olan bir nefer idare edecek. Ona uzaktan baksanız gözünün şəp olduğunu görərsiniz. Yaxından baksanız ise hiçbir kusur görmezsiniz. Onun xəlifəsi Abdullah adlı qardaşı olacak. Onun əlindən mənim şiyələrimin vay halına. O bunu 3 dəfə təkrarladı. Mənə onun ölüm müjdəsini verin, mən də sizə hüccətin zühur müjdəsini verin. 250 əlamət kitabı, səhifə 122. Həqiqətən də 23 yanvar 2015-ci ildə Kral Abdullahın öldüyü gün İmam Məhdi Muhammed İbni Həsən Əl-Əskəri əleyhissalamı gördüklərini iddia edən və bir çox məsələ barədə məlumatlandırıldıqlarını söyləyən 12 nəfər ortaya çıxdı. Onların bu iddiası bu hədislə uyğundur. İmam Cəfər-i Sadiq əleyhissalam buyurur: Qaim əleyhissalamın qiyamından öncə 12 nəfər çıxaraq hamısı birlikdə onu gördüklərini iddia edəcəklər. İnsanlar onları təkzib edəcəklər. Qeybət-i Nü'mani kitabı, səhifə 277. Və xüsusilə zuhur ilə bağlı ən önəmli hədislərdən biri də belədir. İmam Muhammed Baqir əleyhissalam buyurur: Bu işin sahibinin bu dərələrin birində bir qeybə çəkilməsi olacaq. Əli ilə Zituva dağına işarə etdi. Zuhur etməsinə az qalmış, yanında olan Mövla gəlib onun bir neçə səhabəsi ilə görüşəcək və deyəcək: Siz burada neçə nəfərsiz? Deyəcəklər ki, 40 nəfər. O deyəcək: Əgər sahibinizi görsəniz halınız necə olar? Onlar deyəcəklər: Allaha and olsun, əgər bizə dağları yerindən qoparmağı əmr etsə, onunla birgə onları yerindən qopararıq. Sonra onların yanına gəlib deyəcək: Mənə içərinizdən 10 nəfər rəhbər və ən üstün şəxs göstərin. Onlar bu şəxsləri ona nişan verəcəklər. O, həmən şəxsləri sahiblərinin yanına aparacaq və onlar onunla görüşəcəklər. Sahibləri onlara növbəti gecə üçün vəd verəcək. Qeybət-i Nü'mani kitabı, səhifə 187. Bu böyük hadisə artıq gerçəkləşmişdir. Hamımızın qardaşı olan Əba Cəbrail əleyhissalam bizlərə onun hadisəsini belə çatdırmışdır. Rəhman və Rəhim olan Allahın adıyla. Həmd olsun aləmlərin Rəbbinə. Allahım, Muhammed və Ali Muhammedə, imamlara və məhdilərə salavat eylə. Allahın salamı, rəhməti və bərəkəti yer üzünün şərqində və qərbində olan siz mömin ənsarların üzərinə olsun. Mən sözündən Allaha sığınıram. Sizin xidmətçiniz Hüccətullah İmam Muhammed İbni Həsən Əl-Əskəri əleyhissalam ilə görüşməklə şərəfləndirilmiş 12 nəfərdən biri Əba Cəbrailəm. Sizə görüşün hekayəsini danışacağam və məsələnin həssaslığından dolayı bəzi təfərrüatları açıqlamayacağam. Allah sizi ən böyük mükafatlarla mükafatlandırsın. Biz 42 nəfərik. İmam Əhməd Əl-Həsən əleyhissalam ilə birlikdə isə 43 nəfər. Aramızda bu mübarək dəvətə onu eşitmədən öncə, eşitdiyi ilk gündən və qısa müddətdir inananlar var. Seyyidimiz və atamız İmam Əhməd Əl-Həsən əleyhissalam bizi müxtəlif ölkələrdən topladı. Ərəb, İslam, Qərb, Asiya ölkələrindən. Beləliklə 1 il 6 ay öncə hamımız bir yerə toplandıq. İmam Əhməd Əl-Həsən əleyhissalam bizimlə birgə və aramızda idi. Hamımızın hər gün müəyyən zamanlarda bir yerə yığışdığı bir yer var idi. Sübh namazlarından sonra İmam Əhməd Əl-Həsən əleyhissalamın hər birimiz üçün xüsusi olaraq tapşırdığı işləri yerinə yetirmək üçün gedərdik.
Ta ki o mübarək, vəd edilən gün gəldi və biz cinayətkar, mücrim, Hicaz kralı Abdullahın ölüm xəbərini eşitdik. Həmişəki kimi Allahın qoruduğu o müqəddəs yerdə yığışmışdıq. Atamız əleyhissalam bu gecədən öncəki bəzi gecələrdə bizim aramızda olmazdı və biz onun üçün çox darıxardıq. Sübh namazına 1 saat qalmış, Allahın cəsur aslanı, qəlbləri və gözləri heyrətə salan, heybəti ilə bizim yanımıza gəldi və yanında dəyərli qardaşlarınız olan əshabından ikisi də var idi. Onlar İmam Əhməd Əl-Həsən əleyhissalamın hər yerdə yanında olardı. Hara getsə onunla bərabər idilər. Və İmam əleyhissalam gülərüz halda bizim yanımıza gəldi və belə dedi: Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Hər kəs həsrətli və sevincli halda İmam əleyhissalamın salamını aldı. İmam əleyhissalam buyurdu: Necəsiz övladlarım, yaxşısınız inşallah. Qardaşlar belə cavab verdilər: Əlhəmdülillah ey ata, biz yaxşıyıq, Allaha şükür olsun. İmam əleyhissalam buyurdu: Tağut Abdullahın ölüm xəbəri sizə çatdımı? Allah ona lənət etsin. Onlar dedilər: Bəli, ey ağamız, Allah ona lənət etsin. İmam əleyhissalam buyurdu: Bu Allahın günüdür. Bu, uca Allahın öz salih, səmimi qullarına vəd etdiyi gündür. İmam əleyhissalam sonra buyurdu: İmam Məhdi Muhammed İbni Həsən Əl-Əskəri əleyhissalamı görsəz, nə edərsiniz? Ruhum ona fəda olsun. Onlar dedilər: Allaha and olsun, əgər bizə dağları yerindən qopartmağı əmr etsə, onunla birlikdə onları yerindən qopararıq. Beləliklə, İmam əleyhissalam buyurdu: Allaha and olsun, doğru buyurdunuz. Həqiqətən də Allah yer üzündə sizin kimi ənsar yaratmadı. Nə sizdən əvvəl, nə də sizdən sonra. İndi içinizdən ən yaxşılarınıza işarət edərək 10 nəfəri İmam Məhdi əleyhissalam ilə görüşmək üçün seçməyinizi istəyirəm. Burada hər kəs öz mömin qardaşını seçməyə istəkli idi. Və heç birinin ağlından özünü seçmək və ya özünün digər qardaşından üstün olduğu düşüncəsi keçmədi. Beləliklə, hər kəs bir-birinə mən səni seçirəm dedi. Atamız əleyhissalam onlara baxır və gülümsəyirdi. İmam əleyhissalam buyurdu: Muhammed və Ali Muhammedə, imamlara və mehdilərə salavat deyin. Hər kəs Muhammed və Ali Muhammedə salavat dedi. İmam əleyhissalam yenidən buyurdu: Vallahi Allah hələ sizlər kimi ənsar yaratmayıb. Siz yer üzündə olan ən yaxşı ənsarsınız. Yer üzünə sizin kimi səmimi, vəfalı, uca Allaha imanlı ənsarlar gəlməyib, gəlməyəcək də. Sonra Allaha həmdü sənalar etdi. Sonra bir neçə saniyə səssiz qaldı və buyurdu: Siz 10 nəfər seçməlisiniz. 10 qrupa bölünün, hər qrupda 4 mömin olsun. Və 4 nəfərdən ibarət olan hər qrup özlərini təmsil edəcək bir nəfəri seçsin. Beləliklə, möminlər atamız əleyhissalamın buyurduğu kimi etdilər. Hər qrup bir nəfəri seçdi və cəmi 10 nəfər seçildi. Və İmam əleyhissalam buyurdu: Sübh namazının vaxtı girdi. Və qardaşlarımızdan birinə işarət edərək buyurdu: Qalx və azan ver. O, azanı oxudu və biz atamız əleyhissalamın imamlığı ilə cəmaat namazı qıldıq. Beləliklə biz 12 nəfər yola çıxdıq və Seyyid atamız da bizimlə birlikdə idi. Qəlbimiz həsrət, arzu və həyəcanla dolmuşdu. Məsələnin böyüklüyündən dolayı qəlbimiz sanki işıq sürəti ilə döyünür, vücudumuz fırtınalı bir qış günündə əsən bir ağac kimi titrəyirdi. Beləliklə, İmam Məhdi Muhammed İbni Həsən Əl-Əskəri əleyhissalamın olduğu yerə gəldik. İmam əleyhissalamla görüşüb salamlaşdıqdan və 2 saat yarımdan çox çəkən söhbətdən sonra o əleyhissalam bizi baş verəcək qeybi məsələlərə və bütün dünyada baş verən hadisələrə yönləndirdi və ən kiçik təfərrüatlarına qədər danışdı.
Bunlardan İraq, Misir, Türkiyə, Yaponiya, İtaliya, Böyük Şeytan Amerika, Şimali Koreya, Cənubi Koreya, Qətər, İordaniya ilə bağlı hadisələri, bütün təfərrüatları ilə, hətta gününü və saatını belə qeyd edərək açıqladı. Və biz buna istinadən batil şəkildə və saxtakarcasına İmam Məhdi əleyhissalama aid edilən ki, o əleyhissalam onlardan bəridir, dırnaqarası ofisin əshabı olan Samiri və Buzova meydan oxuyuruq. Və o səhifənin məlun sahibinə və o səsin məlun sahibinə meydan oxuyuruq ki, bir qeybi məsələ, gələcəkdə olacaq bir hadisə önə sürsünlər və onu bütün təfərrüatı ilə bizə açıqlasınlar, məsələnin baş verəcəyi gündə daxil olmaq şərti ilə. Biz də eynisini edəcəyik. Sizə indiyə qədər heç kimin eşitmədiyi və eşitməyəcəyi və haqqında danışmadığı qeybi bir məsələni deyəcəyik. Və siz onu ilk dəfə bizdən eşidəcəksiniz. Və o məsələ baş verəcək inşallah. Və biz o hadisənin günü, saatı və dəqiqəsi də daxil olmaqla ən incə təfərrüatına qədər açıqlayacağıq. Elə isə iddia etdiyiniz kimi doğru danışansınızsa, onda sizə bu meydan oxumağımızı qəbul edin. Əks halda sizlər yalançı, münafiq, əxlaqsız, fəsadçı və kafirsiz. Və o gün gələndə sizin qılıncdan başqa bir dərmanınız qalmayacaq. Və o gün uca və əzim olan Allaha and olsun ki, sizə mərhəmət etməyəcəyik. Və sizin yuvalarınızı əzib dağıdacağıq. Zəlalət, küfür, Əhl-i Beyt əleyhissalama qarşı iftira atan yuvalarınızı dağıdacağıq. Və o zaman nə bir peşmanlıq, nə də tövbə sizə bir fayda verəcək.